Salam, hər vaxtınız xeyir olsun. Günas TV baxırsınız. Studiyada Aynur Zahid. Əvvəlcə oktyabrın 29-u Hicri Şəmsi təqvimi ilə Aban ayının 8-inə olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Bizdə işıq, su və qazda uyğunsuzluq var Məsud Pezeşkiyandan açıqlama. Şərqi Azərbaycanda quraqlıq şiddətlənəcək. Almanya İrandakı səfirini geri çağırdı. Hədəfimiz İranı məhv etməkdir, Netanyahudan açıqlama. Çeçenistanda hərbi məktəbə PUA hücum oldu. İndi isə daha ətraflı. Bizdə işıq, su və qazda uyğunsuzluq var. Hazırda bəzi zavodları işıq və qazla təmin edə bilmirik. Bu sözləri Parlamentin Ümumi Büdcə Qanun layihəsini nəzərdən keçirmək üçün keçirilən açıq iclasında iştirak edən Məsud Pezeşkiyan deyib. Bizim elektrik, su, qaz və maddi məsələlərdə uyğunsuzluqlarımız var və hazırda bəzi fabrikləri işıq və qazla təmin edə bilmirik. Birlikdə çalışsaq bu böhranların öhdəsinə gələ bilərik deyə Məsud Pezeşkiyan bildirib. Son mövsümi yağışların kəskin azalması qarşıdakı vaxtlarda xüsusən yaz və yay aylarında Şərqi Azərbaycan əyalətində quraqlığın daha da şiddətlənəcəyindən xəbər verir. Bu barədə əyalətin Meteorologiya İnstitutunun baş direktoru Həbib Əbdüli xəbərdarlıq edib. Onun sözlərinə görə cari yağıntı mövsümündə, yəni 27 sentyabr-27 oktyabr arası əyalətə düşən yağış miqdarı ötən ilin eyni dövrü ilə müqayisədə 74,5% azalıb. Bununla eyni vaxtda yerli ekoloq və mütəxəssislər əlaqədar dövlət qurumlarının yağış və yeraltı suların idarə olunması üçün tədbirlərin görülmədiklərini tənqid ediblər. Onların fikrincə, yağıntıların azalmasından daha çox mövcud su qaynaqlarından plansız şəkildə istifadə quraqlığın artmasına səbəb olur. Urmu gölünün ekoloji vəziyyəti ilə bağlı yayılan son məlumatda göldə suyun səviyyəsinin normal ekoloji vəziyyəti ilə müqayisədə 4 metr azaldığı bildirilib. Bu barədə Təbriz mediası məlumat yayıb. Məlumata görə göldə ekoloji problem davam edir və son mövsümi yağışlara baxmayaraq hazırda Urmu gölündə olan su həcmi 1 milyard 170 milyon kubmetrdir. Qeyd edək ki, Urmu gölünün minimum ekoloji su həcmi 15 milyard kubmetr, maksimum ekoloji su həcmi isə 30 milyard kubmetr, minimum ekoloji sahəsi 4635 kvadrat kilometr olmalıdır. Davam edirik. Təbrizin mədəni şəhərciyinin sakinləri yenidən etiraz eləmi keçiriblər. Bu barədə etirazçılar sosial media şəbəkəsində paylaşım ediblər. Təbriz bələdiyyə binası qarşısına toplaşan narazılar şəhərcikdə vacib infrastrukturun olmadığını bildiriblər. Onların sözlərinə görə minlərlə ailənin yaşadığı mədəni şəhərciyində içməli su, qaz, elektrik enerjisi, yol və başqa vacib məsələlər həll olunmamış qalıb. Etirazçıların sözlərinə görə bundan əvvəl dövlət qurumlarının verdikləri vədlərin heç biri yerinə yetirilməyib. Azərbaycan Milli Hərəkatının fəalı Yusif Kari şəhərdə meyvə satarkən polis tərəfindən həbs edilib və Ərdəbil şəhərinin 14-cü polis bölməsinə, oradan da baş və inqilab prokurorluğuna aparılıb. Təhlükəsizlik orqanlarının təzyiqi ilə əvvəllər dəfələrlə əmək fəaliyyətinə qadağa qoyulan və çətinlik törədilən cənab Kari son aylarda alverlə məşğul olub və dünən polis tərəfindən həbs edilib. Evin həbsxanasında məhbus olan Azərbaycanlı fəal Ara Zaman səs yazısı vasitəsilə çağırış edib. Fəalın qardaşı özünün sosial media hesabında paylaşım edərək, qardaşının mənəvi işgəncələrlə yanaşı fiziki işgəncələrlə məruz qaldığını və iki dişinin sındığını bildirib. Qeyd edək ki, hakim Əbülqasim Salvatinin sədrliyi ilə keçirilən 15-ci məhkəmədə çıxartılan hökmə əsasən Ara Zaman, Zeynabad, Bagir Hacızadə və Ayaz Seyfqax Kalankış hər biri 13 il, Hüseyin Piri 5 il, Kamal Nuri 3 il həbs, 2 il şərti, Salar Tahir Əfşar 5 il, Said Minayi 5 il, Süleyman Məhəmmədi 3 il, Tahir Nəqəvi, Mürtəzə Pərvin 6 il və Dud Əsədi 9 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Milli fəal Həsən İbrahimi Şiran Tehran İnqilab Məhkəməsinin hakimi Əbülqasım Səlvətinin rəhbərliyi etdiyi 15-ci şöbə tərəfindən 3 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, ötən bir neçə gün ərzində Tehran İslam İnqilab Məhkəməsinin 15-ci şöbəsinin hakimi Əbülqasım Səlvətinin sədrliyi ilə baş tutan məhkəmələrdə Azərbaycan Milli Hərəkatının 12 fəalına ümumilikdə 88 il həbs, sosial mediadan istifadəyə məhdudiyyət və partiya üzvlüyündən məhrum olma cəzası verilib. Azərbaycanın milli fəallarına qarşı belə ağır hökmlərin verilməsinə baxmayaraq, demokratiya və insan haqlarını müdafiə etmək iddiasında olan rejimə müxalif kimi görünən fars dilli media qurumları nədənsə bu ağır cəzalar haqqında səssiz qalırlar.
İranda həbsdə olan İran əsilli Almanya vətəndaşı Cəmşid Şarməh edam edilib, bu barədə beynəlxalq media məlumat yayıb. Almanya kansleri Olaf Scholz Şarməhdin edamını pisləyib. Bu, İran hökumətinin beynəlxalq səviyyədə həyatsızlığıdır. Cəmşid Şarməhdə hətta məhkəmədə özünü müdafiə haqqı da verilmədi, deyə kansler bildirib. Bununla yanaşı, ABŞ Dövlət Departamentinin sözçüsü Mitsu Miller də bəyanat yayıb. Bu, İran hakimiyyətinin transmilli repressiya və insan hüquqlarına etinasızlığıdır və buna görə İranı cavabdehliyə cəlb etmək üçün çalışacaq, deyə Miller bildirib. ABŞ Dövlət Departamentinin İran məsələləri üzrə xüsusi nümayəndəsinin müavini Abram Pili də məsələ ilə bağlı bəyanat yayıb. Bu, bir daha İranda necə bir hakimiyyətin iş başında olduğunu göstərdi. Bu ölkədə hətta yeni hakimiyyət dövründə də heç kim təhlükəsiz deyil, deyə Pili deyib. Şarməhdinin qızı Qəzalə Şarməhd atasının edamı ilə bağlı yaydığı bəyanatda Almanya və ABŞ hökumətlərini də günahlandırıb. İran hakimiyyətini qorxaq radikal adlandıran Qəzalə, Vaşinqton və Berlini atasının həyatını xilas etmək üçün kifayət qədər səy göstərməməkdə ittiham edib. Qeyd edək ki, 68 yaşlı Şarməhd 2003-cü ildən Kaliforniyada yaşayıb. 2020-ci ilin iyul ayında Dubaya səfər edərkən İran təhlükəsizlik məmurları tərəfindən qaçırılaraq İrana köçürülüb. O, Töndər qrupuna başçılıq etməkdə və Şiraz şəhərinin məscidlərindən birində törədilən partlayışı planlaşdırmaqda günahlandırılaraq 2023-cü ilin fevral ayının 21-də ölüm cəzasına məhkum edilib. Aprelin 24-də İran Ali Məhkəməsi Cəmşid Şarməhd barədə çıxarılan ölüm hökmünü təsdiq edib. Cəmşid Şarməhdin ailəsi və insan haqları müdafiə təşkilatları İran məhkəməsinin irəli sürdüyü ittihamların saxta olduğunu bildiriblər. Almanya vətəndaşının edam edilməsinə görə İrandakı səfirini geri çağırıb, bu barədə Almanya Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, Almanya İran əsilli vətəndaşı Cəmşid Şarməhdin edam edilməsinə görə İrandakı səfirini geri çağırıb. Eyni zamanda Berlinin edama etirazını çatdırmaq üçün İranın müvəqqəti işlər vəkili Almanya Xarici İşlər Nazirliyinə çağırılıb. Bundan başqa, Almanyanın Xarici İşlər Naziri Annalena Baerbock Cəmşid Şarməhdin İran rejimi tərəfindən öldürülməsini pisləyib. Qeyd edək ki, ötən gün Almanya vətəndaşı 68 yaşlı Cəmşid Şarməhdi İranda edam edilib. Cəmşid Şarməhdi 2020-ci ildə Birləşmiş Ərəb Əmirliklərinə səfəri zamanı oğurlanaraq zorla İrana aparılıb. 23-cü ilin fevralında İran məhkəməsi onu milli təhlükəsizliyə təhlükə törətməkdə ittiham edərək edam cəzasına məhkum edib. Cəmşid Şarməhdi 2008-ci ildə Şirazda dini mərkəzdə 14 nəfərin ölümü və 215 nəfərin yaralanması ilə nəticələnən ölümcül partlayış hadisəsində günahlandırılan Tondar adlı monarxist qrupa rəhbərlik etməkdə təqsirli bilinib. Xəbərlərimiz davam edir. İsrailin baş naziri Benjamin Netanyahu İrana hava hücumundan danışıb və uzunmüddətli hədəflərinin İranı yox etmək olduğunu deyib. O, strategiyalarının İranın şər oxunu ortadan qaldırmaq olduğunu və bu məqsədlərindən əl çəkməyəcəklərini söyləyib. Başnazir İsrail parlamenti Knessetdə çıxışı zamanı İrana qarşı hava hücumu ilə bağlı açıqlamalar verib. İrana hava hücumunun hər tərəfli olduğunu deyən Netanyahu, Tehranın bölgədəki proksi qüvvələrinin İsrailin hücumunu dəf edə bilmədiklərini bildirib. İrandakı hərbi bölgələr hədəf alınıb və hücum uğurla başa çatıb, deyə Benjamin Netanyahu əlavə edib. Qeyd edək ki, oktyabrın 26-sında İsrailin İranın 3 əyalətindəki hərbi hədəflərə hava hücumu nəticəsində hava hücumundan müdafiə sistemləri sıradan çıxarılıb. Bununla yanaşı PUA istehsalı və başqa hərbi təyinatlı təsisatlar da dağıdılıb. İran hava hücumu nəticəsində 4 hərbçisinin öldüyünü açıqlasa da qeyri-rəsmi məlumatlarda 20 hərbçinin öldüyü və 30 nəfərin yaralandığı bildirilib. BMT-nin Təhlükəsizlik Şurasının iclasında Amerika İranın İsrailə qarşı növbəti hücumlarının ağır nəticələri barədə xəbərdarlığı edib. Bu barədə ABŞ-nin BMT-dəki daimi nümayəndəsi Linda Thomas Greenfield oktyabrın 28-də BMT Təhlükəsizlik Şurasının fövqəladə iclasında deyib. Bizim İrana mesajımız aydındır. Tehran İsrailə və ya bölgədəki ABŞ qüvvələrinə qarşı daha aqressiv tədbirlər görmək qərarına gəlsə, bunun ağır nəticələri olacaq, deyə bildirib. Linda Thomas Greenfield İsrailin, İranın və onun terrorçu tərəfdaşlarına qarşı daim dəstəyini vurğulayıb və ölkəsinin bu dəstəyi davam etdirəcəyini söyləyib. ABŞ nümayəndəsi bununla yanaşı Tehranın proksi qüvvələri dəstəyini dayandırmasını da tələb edib. Hizbullahın yeni lideri bəlli olub. Bu barədə Livan mediası məlumat yayıb. Bildirilib ki, Hizbullahın keçmiş lideri Həsən Nəsrullahın müavini Naim Qasım yeni baş katib seçilib. Buraxılışımız davam edir. 29 oktyabr Türkiyə Cümhuriyyətinin əsasının qoyulduğu gündür. Türkiyə Cümhuriyyətinin elan edilməsinin il dönümü münasibətilə Azərbaycan Xarici İşlər Nazirliyi qardaş ölkəyə təbrik ünvanlayıb.
1923-cü il 29 oktyabrında Böyük Millət Məclisində baş tutan iclas zamanı Mustafa Kemal Atatürk'ün hazırladığı konstitusiya dəyişikliyi ilə Türkiyənin idarə etmə şəkli Cümhuriyyət olaraq dəyişdirilmişdi. Qeyd edək ki, Türkiyə Cümhuriyyətinin elan edilməsinin il dönümü münasibətilə Azərbaycan Xarici İşlər Nazirliyi qardaş ölkəyə təbrik ünvanlayıb. Dünyada güc mərkəzinə çevrilmiş qüdrətli Türkiyənin bütün uğurları bizi də öz uğurlarımız qədər sevindirir və ruhlandırır. Bu fikirlər Prezident İlham Əliyevin Türkiyənin Cümhuriyyət günü münasibətilə ölkə başçısı Recep Tayyip Erdoğana və Türkiyə xalqına ünvanladığı təbrik məktubunda yer alıb. Bugün Azərbaycan-Türkiyə münasibətlərinin ən yüksək zirvədə olmasından sarsılmaz qardaşlığımızdan böyük fərəh hissi duyuruq. Dinamik və fəal inkişaf edən regional əməkdaşlığın onurğa sütununu təşkil edən müstəsna dövlətlər arası əlaqələrimiz bölgədə inkişafa, sülhə və təhlükəsizliyə böyük töhfə verməklə yanaşı bütün Avrasiya üçün önəmli amil rolunu oynayır. İnanıram ki, ortaq tariximizdən, zəngin milli mənəvi dəyərlərimizdən, xalqlarımızın qardaşlığı və birliyindən güc alan Azərbaycan-Türkiyə strateji müttəfiqliyi bundan sonra da birgə səylərimizlə bir millət iki dövlət prinsipinə uyğun olaraq daha da dərinləşəcək və möhkəmlənəcək deyə dövlət başçısının məktubunda vurğulanıb. Cari ilin hazırlıq planına əsasən hərbi vəzifələrlə keçirilən təlim toplanışı praktiki məşğəllərlə davam edir. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Məlumata görə toplanış günlərində günün nizam qaydalarına uyğun olaraq hərbi vəzifələrə ordumuzun arsenalında olan müasir silah və hərbi texnikanın taktiki texniki xüsusiyyətləri eləcə də istifadə qaydaları öyrədilir. Toplanışın növbəti günündə hərbi vəzifələr atıcı silahlardan atəş açılmalarını icra ediblər. Qeyd edilib ki, ehtiyatda çağırılan bir qrup hərbi vəzifəlinin cəlb edildiyi təlim toplanışı səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti ilə birgə tədbirlər çərçivəsində həyata keçirilir. Dünya gündəminə nəzər salaq. Çeçenistanda hərbi məktəbə PUA hücumu olub. Hücumdan sonra Rusiya Xüsusi Təyinatlı Qüvvələri Universitetinin damı yanıb. Bu barədə Çeçenistan Respublikasının rəhbəri Ramzan Kadrov bildirib. Onun sözlərinə görə bugün Qudermesdə səhər saat 6:30-da PUA hücumu nəticəsində Rusiya Xüsusi Təyinatlı Qüvvələri Universitetinin ərazisindəki boş binanın damı yanıb. O, ölən və xəsarət alanların olmadığını bildirib. Sonda siz xəbər başlıqlarına bir daha nəzər salaq. Bizdə işıq, su və qazda uyğunsuzluq var Məsud Pezeşkiyandan açıqlama. Şərqi Azərbaycanda quraqlıq şiddətlənəcək. Almanya İrandakı səfirini geri çağırdı. Hədəfimiz İranı məhv etməkdir Netanyahudan açıqlama. Çeçenistanda hərbi məktəbə PUA hücumu oldu. Belə, hörmətli tamaşaçılar, bugünə çatdıracağım əsas xəbərlər bunlar idi. Yenidən görüşmək ümidilə, salam.